hello, it's Alexei, hello. Dave, Ali, Ali. And Asif. How are you there? Yeni Zelandiya, Sakit Okeanın cənub qərbində ada ölkə. 2 böyük və 700 kiçik adadan ibarət Yeni Zelandiya dövlətinin ümumi ərazisi 268.680 kvadrat kilometrdir. Əhalisinin sayı 2012-ci ilin göstəricilərinə əsasən 4.443.900 nəfər təşkil edir. Paytaxtı Wellington şəhəridir. Ərazisinin 75% dəniz səviyyəsindən 200 metr yüksəklikdə yerləşir. Yeni Zelandiya fauna və florasının zənginliyinə görə dünyada öndə gedən ölkələrdəndir. Новой Зеландии отчитывал. Элина Асминяка, мы без чекли, да, там очень никого не ждут, а скоро брать начали. Мы строим надо, мы для начала. Это чекли, я кому начали гибли, когда нам. А, надо... Все северные сервисы. Надо сапогу, я надо алым часы, что это, там издирам, что... Дедля, йо. Как он чистит Новой Зеландии, да? Сиз, азиат, сайн, хайн, ты дозмис, там издиары. Да? Бизи гаршивадлары, не гидрим машина отурма, гидрим, все, об yerinize. Дома, Dünənçi çirkliyidən sonra ben özümüzü yaxşı hissedim. Yok, o dünən heç ne yok idi. Heç ne yok idi, prosto... Bir yaxşı yiyib içmək var dedim. Çok yaxşı yedişdi, məhəlləsə görmədik. Hə, çok geçen lobster... Yerlə dünyanın en bahalı ətini yedik. Ustriçalar, buram burada ət. Kilo 300 euro. 100 euro. Bunu Japonya'da spesiyalı yetiştirdiler o danaları. Qanlı qanlı əti yedirdiler bize. Valla ləzzət verir, çok. Ne için her? Bak dime lazımdır, dime lazımdır. Bizim sermayelerimizi diğer biraz üstüne patlı olduğu için özel bir tip onlar yıldılar. Gömür kişilerle. Bizi koymuyorlar yumağa. Sadece koymadılar. Çok meraklı bir şeydi. Ben isterdim ki bizimkilerle de bir böyle bir şey nasıl olsun. Yani çok meraklı şey bir de orası ki burada bit, bir üstünde hiçbir qida məhsulları gətirmək olmaz. Yəni ət olmaz, pendir olmaz. Heç nə olmaz. Demək olar ki, sonra biz ofçu olduğumuz üçün özümüzlə bıçaq gətirmişik, bıçaqları da köhnə. İşləmiş bıçaqları, təzə bıçaqları yox. Çünki qan olmaz, qan ləkəsi ola bilər, mikros ola bilərlər. Boşun, bizim rəhbərimiz də demək olar ki, He's sorry about you. We're late. You're waiting for us, so we're sorry about it. Process fell so fast. There's no doubt. There's just a matter of Allah şükür otururuz, hafızı bir saat 20 dakika yolculuk var. 20 dakika, bugün istirahat. Yani sabah Dave'le danışarak plana göre akşam oturup planlaştırırız. Dave, how many the guides will come with us? One guide. Bir nefer belədçi gelmelidir. Ve yakin ki Dave, mesela, Ali'ne gelir mesela. Bu belədçi Alexeyna, ya Dave Alexeyna, belədçi gedər Alina. Axşam danışırıq, Dave dedi ki, hava normal, but əlbəttə daha, bir sənə necə, hava, for hunting it's a weather is okay, you think it's okay, ya? Weather is okay for hunting. Weather is okay. It's okay. Not great. Not great. Ya, super da deyil, amma o üçün normal. Dünən, do you have snow in mountains? No. So, snow up high. High, but what about fog? Biz o qar olan yerə gedəcəyik. No, no snow where we're going. No, no snow, no. So, Dave, can I say about that yesterday you saw 50 tars, I guess? We saw a lot of tars. Çıra dünən 50 dənə tar görüblər. 50 dənə. Tak što... İndi onu biz sual verək, dərsindən yaxşı vaxtıdır. Dave, they are asking you, what about skin? They're a good time for skin now. Beautiful. Beautiful. Superb. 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 Perfect. It's okay. Fantastic. So guys, let's go because we must rest today. Tomorrow we have big, big day. Okay? Let's go. Let's go. Let's go, guys. No. Yaşan təbiəti var, hər yer üzümlüyü.
Baxşut da. Dəhşətdir. Yeni Zelandiya. Gəl istəsə ondan görə. Çox keçən heyvanları var. Baxsa təhlükəli. Birinci yerdədir 15 il uşaqlar. Yəni yağ istehsalına görə Yeni Zelandiya birinci yerdədir dünyada. Orada bir heyvan artıq. Christchurch şəhəri. Yeni Zelandiyanın cənub adasında yerləşən bu şəhər Canterbury regionunun mərkəzi sayılır. Auckland və Wellingtondan sonra böyüklüyünə görə Yeni Zelandiyanın 3-cü böyük şəhəridir. Sahəsi 1608 kvadrat kilometr, əhalisi 341.500 nəfərdir. Şəhərin əsas məşğuliyyəti kənd təsərrüfatıdır. Christchurch turizmin inkişafında da ildən ilə artmaqdadır. Xatırladaq ki, 2011-ci ildə insan tələfatı ilə nəticələnən güclü zəlzələ şəhərə ciddi ziyan vurmuşdu. Супер, да, тебе воздух чистый, погода супер. Барахля, заборы, заборы. Йоха, заборлав йохт. Забор йох, криминал йох. Чандын ортасына юзлер, чара гочтыр. Полис, полис йох. Ит вар. Ит вар, ит вар. Чачар дек. Иттер хэр ер дадык. Анудлар ки чужой йох, да? Это сухое? 90% Не, вопрос кассиры. Да, скажем, сухой. Рейд? Да, куда? I need help. You can understand still why? Сурово. We need red wine. Сухое и белый. Dry wine. Red, dry wine. White, white, dry wine. Was it dry? Yerli vaxtla saat 7-in yarısı, bizim vaxtla 13-in yarısı. Biz üzə gəlib kamp yerinə belə deyə çatdıq. Qaranlıq idi, gecə də saat 7-in yarısı qaranlıq idi. Biraz düşdük, ərzaq aldıq özümüzə. Marketdə bizim Asifnə köhnə şeylərimiz var da. Bəli, bəli, bizim adı, bəli, bəli. Bütün marketin videosu, bütün marketin videosu çəkilir. Çəkilir hər şey, onu indi yəni kartoptan tutmuş soğana kimi. Amma deyəsən burada hər şey var. Almanı görürəm burdan da var. Hər şey, yemək də hazırdır burada. Fərqli bir şeylər olduğunu üçün aldıq gələk elə. Düzdən yemirik, çoxsu nədir dadına baxırıq. 7-in yarısı da gəlir uşaqlar yemək yeyək. Deyibli danışaq sabahına plan, istirahat, istirahat, istirahat. Yaxşı, işo səhər davam edərək çəkirsə, indi qaranlıqdır, heç nə görürsəm, inşallah səhər bazamını çəkərim. Yaxşı, hava da soyuqdur, 5 dərəcə soyuqdur. So, we should come inside. We'll be right back.
İşte bu kaldığımız devrin garajıydı. Görürsünüz. Aracın içinde otakta, garajda, günümüzde farklı bir şeydi. Hava yaxşıdır, ama duman var. Olabilir biz geri buraya bakalım. Duman aşağıda olsa yaxşıdır, biz yukarı bakalım. Duman yukarıdadırsa bugün bilinmir. Aşağı düşecek. Ha, hava bile aşağı düşecek. Səkkizin yarısıdır biz. Ov yerinə gəlib çıxmışıq. Bir iki saat yaxın vaxt apardı gəlib çıxmağımız. Hündürlük də deyim sizə bir dəqiqə. 980 metrdir. Poçtu meşənin qıtaran yeridir gəlib çatmışıq. Qab axırına ov əraziləridir. Çox gözəl təbiəti var. Burada yuxarıda hərdəsə bir 300 metrdə yuxarı qalxsaq hər yan ağapaq qardır. Təzədir eləm kəndəsə bu yaxınlarda yağan qardır. Yəni ov üçün düzdür, çox asad dəyir, çox çətin dəyir. Bizim dağlardan fərqi odur ki, yəni çıxmaq çox rahatdır. Yorulmursan da elə. Biraz fiziki hazırlıq olan adam bura gəl, ponu çıxa bilər. Rahatçılığı da yaxşıdır. Yəni baxaq, 2-3 dənə heyvan görmüşük bəzi yerlərdə. Seçir yəni yaxşı olaraq. Gələndə qabaqda bir dənə, iki dənə qaban gördük. Burada vəhşi qabanlar da çoxdur. Artıq bu həm bu ərazilərdə qabanlar var. Sabaha da plan var bizdə bu gün alınsa. Sabaha da bizdə bir biz, əlavə bir öyün eləm ki, bir kəşfiyyat xarakterli belə bir gündür. Seçirik. Baxırıq. Yəni qabaqda bizim 5 günümüz var. Əsas odur ki, trafiyin yaxşısını seçək. Ürəyimiz olsun. Yəni gəlmək olar, 3-4 gündə də alırlar, gəlmək olar. Sabah da planımız var, indi əgər böyün ov alınsa, sabah başqa ovlarımız da bax, bax, oradan uzaqdan görürüm, qabaqda ödəyə bir dənə də qaramal qaban var ödəyə. Görsənir, çox interesin təbiət var. Özü belə bir xüsusiyyət var ki, burada da vəhşi heyvanlar olmuyor, heç biri. Hamısı gətirilmədi. 100 il bundan qabaq, 50 il bundan qabaq gətirilmə heyvanlardır. Tam təbii halda yaşayırlar, yəni uyğunlaşıblar. Məsələn, tarın özünü Nepaldan gətiriblər, burada təbiətdə özünə yer tutub yaşayır öz üçün. Və digər başqa heyvanlardan. Qarapaçanı gətirdilər Avstriyadan, Alperdən. Avstriyadan? Avstriyadan gətirdilər. İndi biz bu əraziyə qalxmışıq, bizdən dağın obisə təyində də Aleksey Yoxa. Tapdıq Agafanoviç. O biz tərəfində başqa bir yerini axtarışladı. Hələ bir xəbərimiz yoxdur. Rasiya var düz əlaqə saxlayırıq. İndi təzə gəlib çatmışıq. İndi yəni o da dev biraz nara ola bilər dedi. Yağış yağa bilər. Ona görə tez eləmək lazımdır o boyu. Çünki yağış yağsa biz məcburi qayıtmalıq bazaya. Hə, düzdür. Yağışdan götürmüşük bəzi şeyləri. Amma islanmaq lazım deyil. Çünki küləkdə var. O gələk vaxtına tez və heç bir xəsarətsiz eləmək lazımdır. Belə, inşallah ovumuz görək nə tər alınacaq. Davam edək, bu qədər.
biraz risk var. Hem de kaça bilirler sana katılırlar. Kaçanı çatır oğlu. Yeni Zelandiya tarı. Bu vəhşi keçi cinsi qədim zamanlarda Himalay dağlarından gətirilərək Yeni Zelandiya iqliminə uyğunlaşdırılıb. Bədən həcminə görə kiçik başı, böyük gözləri olan tarıların orta çəkisi 73 kg-dır. Erkək tarının boynusu 46 cm-dən çox olmur. Qırmızı şabaldı rəngli qalın, tüklü dərisi soyuq dağ iqlimində çox rahat yaşamasını təmin edir. Dağa dırmanmaqda çox mahirdir. Əli ilə eyni vaxtda ovda olan Aleksey öz trofeyinin axtarışında. Sabah Özgür. Niye özgürlüm ki? Durmuşum gedirik tarımını. Artısı bir kilometre yolumuz kalır. Öndür yarısı 2000 metre. Biraz sonra da emesine bak. Salmak lazım dedi. Yavaş yavaş kan vurur musun? Eyvan. Eyvan'dan ölüştü. O derin. Elinden nasip. O tarzdan kalktı. Biz de bir an. Bir yerde yukarıda görüşeceğiz. Yola koyacağım. Bana uğurlar. Bize de uğurlar. Sağ ol. Novi Zelandiya'dan salam. Sağ ol. Good shoot. Baby? Mm-hmm. Mama, это мне. Okay. С маленькими детенышами тарами. Самца мы подстрелили. Хороший трофей. Выстрел где-то на 150, на 160 метров вниз. После выстрела он прошел 3 метра и это упал. Он не задержался, упал со скалы вниз. Теперь нам вниз идти надо.
Birinci gün orada. 6 saat bunun eziyetten sonra geçen trafik. Çıktık onu da attık. Çok ağır oldu, üngül oldu değil. Dağlar bizim dağlara biraz okşuyor, İsmaili dağlarına. Bu eziyetti. Heyvan uzak idi 500 metreden. Biz neredeyse yakınlaştık onu 150-200 metreye. Burada bizi görenler kaçmak istedi. Videonu çekebilmedi. Geçen trafiğe attık. Çok güzel heyvandı. Super trofey. Стреляй. Шут. Падет. Хорошо, good. Congratulations. Все? Yes, yes, it was, it was, it was. It was, he shot, he shot. He shot. Congratulations. Dave, sit. Ali, seni tebrik ediyorum böyle trafiğine. Biz bu dakika Yeni Zelanda'dayız. Bugün ikinci gündü demiyorlar. Saat neçede çıkmış bazadan Ali? Saat 7'in yarısında neresinde çıktık. 5'de durmuşuq. Yok, 6. 6'da neçit. Demiyorlar 1 saat biz hala piyada gelmiştik buraya. Dağlar demiyorlar. Azerbaycan'da kimi Ali ha? Ha, orada sağ bir 1500 metre. 1500 de olsa Azerbaycan'da biz kalkmıştık 3500. İntası ben hissedim ki yorulmuşum biraz. Demek olar ki tam zirvanı kalktık, dağı fırlandık çaldık. Düzdür, birinci, en azından birinci gördüğümüz trafeyleri uzaqdaydı, belə deyək. Mən Nitoka deyirdim uzaqda Ali. O tar düz pozisiyadan tutmadı və ona görə Ali üçün atmaq çətin idi. Mən sırazı yəni hiss elədim ki, yox, çətin olacaq. Yəni atmaq belə fikrimdə yox idi. Sonra düşəndən sonra aşağı düşəndən sonra bu bizim rəhbərimiz bu gidimiz belə deyək bu heyvanı gördü. Ardasa zirvədən tam aşağıya düşərək 100 metre yaxın məsafədən cənə də duruşu pis idi. Yəni zirvə təpəni aşırdı. Yəni ötürə bilərdi. Ona görə məcburdur bunu arxadan kürəyindən attı. Ya Deva çox sağ ol deməli. Dev gətirə bilib bizi yaxına. Çox sağ ol. Sağ olsun. Yəni onu işini çox işini belə sərbəst biləndə biz ona bilir. Yəni o nə qədər yaxın məsafə yaxınlaşdıqca bu heyvan onu bizi hiss eləmədi. Yəni neçə yaşlıq dəli? Asıl sən də sağ ol ki, bunu təşkil edirsən belə çox gözəl. Həqiqətən biz demək olar ki, 16 min kilometr yol gəlmişik Azərbaycandan bura bu gözəl heyvanı, bu təbiəti görək. Sağ ol. Bu heyvan demək olar ki, gidin dediyinə görə ən yaxşı trafiklərdən biridir. Çünki tar yaşayır, 6-7 il yaşayır. Bunun da 8 yaşı var. Normalda 32-dən böyük. Buynuzu olmur, bunda 34 çıxıb. Dediyinə görə medalla düşür. Qızıl medalli. Hə, qızıl medalla düşür deyəsən. Biz amma Ali bir məsələ də var. İndi biz də nə demirik ki, bizim başqa ovçumuz Aleksey bu dəqiqə artıq. O mənlə qabaq atıbdır. Qabaq atıbdır, bəli. İndi Aleksey də biz təbrik edirik Aleksey. Təbrik edirik, biz də əlaqə saxlamışıq. Biraz aralıdayıq, hələsə bunu düşbəyimiz bir xeylə vaxt aparacaq.
belə çətin yerdir demək olar ki. Yəni birinci günə bu cür belə trafik tapaq düzdür. Qabaqda bizim 5 gün vaxtımız var idi bunu. Yəni hava ilişdi. Hava pis ola bilərdi. Böyün elə yağışı gözləyib gəlirdi. İndi burada da buludlar gəlir üzə. Mən bilən tez asal. Amma sabaha bizdə başqa planlar var. Sabaha bəlkə meşə ovu oldu, ola bilər. Burada biz qonaq eləyirlər, meşə ovu var. Demək sonra meşədə bu vəhşi qoyun növü var. Burada bir cür qara qoyun deyirlər ona. Onu ovdan gedəcəyik. İnşallah hava yaxşı olsa sabahçı o çəkilişlərdən sizə də göstərərəm. Ну что же, как вы видите, мы добыли сегодня новозеландского тара в Новой Зеландии, как вы поняли. Охота была интересная. Наш организатор смог новозеландский подвести нас на приблизительно 100 метров. Тур, тар нас не видел. Тем не менее, было стрелять, стрелять было очень сложно, потому что он стоял спиной к нам. Даже если это было 100 метров. Попадание было очень хорошее. Тем не менее, он остался еще в состоянии спуститься вниз. Поэтому Али должен был пройти опять и произвести второй выстрел, что у него и получилось. Вот. Третий выстрел не понадобилось. В общем, можно сказать, что этот тур был добыт двумя выстрелами. Трофей очень хороший, старый, 8-летний. Обычно они живут 6-7 лет. Этот же 8 лет. А трофейная ценность составляет 32 сантиметра, да, Али? 34. 34 сантиметра, что является, естественно, золотом. Ага. Так что... 2 сантиметра больше, чем... Так что Новая Зеландия вас ждет. Спасибо. Да. Ki 12 saatlik yoldan sonra biz yorğunluq 12 saat 12 saatlik yoldan sonra məsləhət kim arıqlamaq istəyir? Arıqlamaq istəyir. Gəlsin. Gəlsin. Gəlsin Yeni Zelandiya ova. Arıqlayıcı necə lazım? Bir az gəlməz də buralara. Yorğunçuluq.